Mən Azərbaycanda hardasa 5 il, yəni bir tələbə olaraq burada yaşayırdım. Və bu birinci dəfədir ki, Azərbaycan toyuna gedirəm və özümü çox xoşbəxt hiss edirəm. Samir və Aygül, inşallah sizə xoşbəxtlik arzulayıram. Türkistandan bizim öz milli saz alətimiz dutarda, dutar deyirik türkməncə. Biz onda bir mahnı təqdim edəcək sizə. Buyurun.